Deməli, Mirəli Seyidov küçəsi 19A. Binada naməlum səbəbdən yanğın var. Biz aşağı düşəmirik. Vəziyyət belədir təxminən. Bax belədir. Yəni dostumla biz qalmışıq 12-ci mərtəbədə. Binada ölüm itim varmı bilmirik. Çalışdıq 12-ci mərtəbəyə kimi gələk. Alınmadı. Evdə hər deşikdən, hər dəlikdən, trapdan, rozetkadan, bilmirəm, hər yerdən tüstü gəlir. Paradniya biz çalışdıq, düşüş 4-cü mərtəbəyə kimi getdik. Tüstünün içində o dünyaya getdik, gəldik. Zorla özümüzü 12-ci mərtəbəyə çatdırdıq. Gəlmişik indi bura. Nə olacaq bilmirik aşağıda. Yanğın söndürənlər fövqəladə hamı oradadır. Amma camaat, mən sizə deyim, alovdan ölmək tüstüdən ölməkdən yaxşıymış. Daha bunun axırı nə olacaq bilmirəm. Bizi gəlib buradan çıxarda biləcəklərmi bilmirəm. Amma vəziyyət belədir. Pişiklər də gizlənib, hərəsi bir yana. Bilmirəm hardadılar.